ölkəmizin ən çox idxal etdiyi və istehlak etdiyi taxıl və taxıl məhsullarına bağlı. Yəni də faalının çox maraqlı göstəricilər var. Söhbət ondan gedir, eyni zamanda taxıl məhsullarının idxalından. İndeks göstəricilərini biz yanvar-iyul ayları üzrə yalnız artımlı müşahidə eləmişik. Bütün bunları nəzərə alsaq. Ölkəmizdə baxmayaraq ki, taxılla bağlı müəyyən subsidiyalar var, dövlətin güzəştləri, fermerləri var, amma yenə idxala biz məhkumuq. Bilmək istəyərdik, bütün bu göstəriciləri nəzərə alsaq, taxılın, taxıl məhsullarının, onun çörəyin bağlaşması baş verə bilər. Birinci, taxılın, taxıldan asılılığımızda iki məsələ var. Yəni, bunları dəqiqləşdirmək lazım. Birinci, bizim mövcud Azərbaycanın torpaq imkanları ilə, ərazi imkanlarımızdan, təbii ki, Azərbaycan bugün taxılı birbaşa daxili istehsal imkanına, qarşılamaq imkanına biraz məhrumdur. Belə baxsaq, təxminə ölkəyə ildə 700 min ton buğda idxalı var. Qalanını 2 milyon tona yaxını özümüz istehsal edirik. Və burada baxsaq ki, bundan sonra ərazilərin genişləmədiyini, digər məsələləri nəzərə alsaq, burada artım mümkündür mü? Yox, biraz çətindir o. Yəni, məhsuldarlıq baxımından, biz məhsuldarlığı deyirik ki, 30 setner ölkədə məhsuldarlıq var. Bu dünyada elə bunun ortalaması 35 setnerdir. Yəni, nəzərə alsaq ki, məhsuldarlıqda çox da yuxarı getmə imkanlarımız yoxdur, məhduddur. Sadəcə taxıl mövzusunda bu danışdığımız bütün, biraz əvvəldən bəri danışıb, bütün qida məhsulları içərisində yeganə biz fürsətdir ki, Dağlıq-Qarabağ məsələsinin həll olunması, Qarabağ məsələsinin həll olunması çərçivəsində ki, biz torpaqlarımızı boşaltmışıq, işğaldan azad olunub, orada böyük ərazilər açılıb və o ərazilərin böyük hissəsi məncə arpa və buğda əkini üçün daha məhsuldar olacağını düşünürəm, daha effektli olacağını düşünürəm və hesab edirəm ki, oradakı asılan ərazilərdə bu buğda da illərdir ki, bu buğda problemini həll edə bilmirik. Yəni, bu ildən etibarən o ərazilərdə, əkilən arpa buğda ərazilərindən əldə olunan hasad etibarilə mən ciddi şəkildə idxaldan asılılığımızın azalacağını düşünürəm. Zaten buğda 700 min tondur. Yəni, biz bunu Qarabağ ərazisindən istehsal edə bilərik. Amma ikinci bir məsələ var ki, buğda ilə bağlı bizim yerli buğda qida məhsulu üçün, o istehlak üçün biraz parametrası aşağı olduğu üçün istər-istəməz bu daha parametrəli taxılı kənardan idxal eləmək məcburiyyətindədir.